Milli Məclisin yaz sessiyasında növbəti plenar iclası aprelin 15-də keçiriləcək iclasın gündəliyinə 13 məsələ daxil edilib. Parlamentarilər 3-cü oxunuşda lisenziyalar və icazələr, dövlət rüsumu, dövlət əmlakının özəlləşdirilməsi, antenisarf fəaliyyəti, yeyinti məhsulları, dövlət sirri haqqında qanunlarda və cinayət prosessual məcəllədə dəyişiklik edilməsi haqqında qanun layihələrini müzakirə edəcəklər. Narkoloji xidmət və nəzarət tərbiyə qulluqçularının statusu, nark Çin vasitələrin, psixotrop maddələrin və onların prekursorlarının dövriyyəsi haqqında qanunlar, cinayət və inzibati xətalar məcəllələrində dəyişiklik edilməsi haqqında qanun layihələri isə ikinci oxunuşda dinləniləcək. Birinci oxunuşda daşınmaz əmlakın dövlət reystri haqqında qanunda dəyişiklik edilməsi barədə qanun layihəsinə baxılacaq.